Allah şükür Paşazadə, qızı, kürəkəni və qudası məhkəməyə verilib. Paytaxt sakini Seymur Quliyev, Milli Məclisin üzvü Əli Abbas Salahzadə və həyat yoldaşı Xatirə Salahzadəni, həmçinin atası, keçmiş deputat Qalib Salahzadəni məhkəməyə verib. Kütləvi informasiya vasitələrində verilən məlumata görə, Sabunçu rayon məhkəməsinə təqdim olunan iddia ərizəsində Qafqaz Müsəlmanları İdarəsinin sədri Allah şükür Paşazadə üçüncü şəxs, Prezident İlham Əliyev isə maraqlı şəxs qismində təqdim olunub. Prezident çıxışında bildirmişdi ki, vətəndaşlar məmur özbaşınalığı barədə ona yazsınlar, məlumatlandırsınlar. Mən illərdir müxtəlif dövlət orqanlarına, o cümlədən Prezident Administrasiyasına şikayətlər göndərirəm. Ola bilsin ki, Prezidentə çatmır. İstəyirəm ki, bu yolla onu ölkədə məmurların, vətəndaşların başına açdığı oyunlardan xəbərdar edim deyə iddiaçı şəxs bildirib. Quliyevin əlində Bilgəh qəsəbəsində dəniz sahilində yerləşən 20 sot əraziyə mülkiyyət hüququnu təsdiqləyən çıxarış var. O bildirir ki, 2004-cü ildə aldığı bu əmlak Salahzadələr ailəsi tərəfindən zəbt olunub. Bağın içində tikdirdiyi 2 və 3 mərtəbəli 2 evi həyətdəki hovuzu sökülüb. Mübahisəli əmlaka 2012-ci ildə deputat Əli Abbas Salahzadənin həyat yoldaşı, şeyxin isə qızı olan Xatirə Salahzadənin adına çıxarış alınıb. Quliyevin şikayəti əsasında məhkəmə o çıxarışı ləğv edib. Buna baxmayaraq, o, hələ də öz əmlakından istifadə edə bilmədiyini deyir. İddia ərizəsində ərazinin boşaldılması, dağıdılmış əmlakların əvvəlki vəziyyətinə qaytarılması, maddi ziyana görə 3 milyon, mənəvi ziyana görə 2 milyon, 5 il ərzində isə oradan dayanacaq kimi istifadə olunmasına görə 450 min manat pulun cavabdehlərdən tutulub ona verilməsi tələbi qoyub.